iyunun 11-də saat 13:45-dən başlayaraq Vardenis rayonunun Yuxarı Şorça yaşayış məntəqəsi ərazisindəki Ermənsan silahlı qüvələri mövqelərindən Kəlbəcər rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun mövqeləri atıcı silahlardan mütəmadi atəşə tutulub. Müdafiə Nazirliyindən verilən məlumata görə Azərbaycan ordusunun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur. Hazırda bu istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır. Minaya Zamanova Baku TV